İstənilən halda bu hadisələrin baş verməsində iqtidarın günahı var, çünki hakimiyyət borcludur ki, vətəndaşların təhlükəsizliyini təmin etsin, ancaq onlar hətta yüksək vəzifəli polis zabitlərinin belə təhlükəsizliyini təmin edə bilməyiblərsə, məsuliyyət daşıyırlar. Bütövlükdə bu ciddi bir prosesdir, ciddi bir hadisədir. Mənim qənaətim ondan ibarətdir ki, Gəncə əhalisinin haqlı narazılığından, hətta bəzi qəzəbli narazılığından istifadə etmək istəyən qüvvələr var. Belə qüvvələr hakimiyyətin içində də var, kənarda da var, hətta Azərbaycandan da kənarda da var. Bu, açıq şəkildə görünür. Aydın görünən ondan ibarətdir ki, Gəncə əhalisinin məmur özbaşınalığına qarşı etirazlarından hansısa başqa məqsədlərdə istifadə etmək istəyən bu prosesləri başqa istiqamətə yönəltməyə çalışan qüvvələr var və bu qüvvələr məqsədlərdə müəyyən qədər nail ola biliblər. Bu aksiyaların digər bölgələrə, şəhərlərə yayılması nə qədər realdır hazırda? Etiraz aksiyalarının olması təbiidir, ancaq hədəfi deyək ki, polisi bıçaqlamaq olan, hədəfi kimlərinsə şəhərdən qovulması olan aksiyalar təbii ki, uğur qazana bilməz, uğur gətirə bilməz və Azərbaycan üçün bunun heç bir müsbət nəticələri ola bilməz. Bu cür proseslər ən çox ilk növbədə xalqa və dövlətə ziyan vurur. Ancaq normal etiraz aksiyalarının keçirilməsi, yəni Müsavat Partiyasının digər siyasi təşkilatların keçirdiyi yüzlərlə etiraz aksiyaları olub. Belə aksiyalar istər Bakı şəhərində keçirilib, müxtəlif şəhərlərdə keçirilib, Respublika rayonlarında keçirilib, Gəncədə keçirilib. Ancaq belə aksiyalarda heç vaxt belə qanlı hadisələr baş verməyib. Ona görə biz siyasi proseslərin sivil müstəvidə getməsinin tərəfdarıyıq və Müsavat Partiyası olaraq buna çalışacağıq. Ölkəni qarşı durmaya aparmaq, qanlı qarşı durmaya aparmaq istəyən qüvvələrin qarşısında olacaq. Rəsmi məlumata görə bu aksiyada dini ekstremist qüvvələr iştirak edib. Siz bu fikirlər razısınız mı? Mən orada kimlərin iştirak etməsi barədə ciddi məlumata malik deyiləm. Video materiallardan da görünür ki, orada iştirak edənlərin sayı o qədər də çox deyil. Yəni ayrı-ayrı balaca qruplar hərəkət edir və təbii ki, bu qrupların içərisində təxribatçı qruplar da ola bilər. Ancaq hər hansı bir dini mərkəz bu aksiyaların keçirməsinə əlaqədar məsuliyyəti öz üzərinə götürməyib və belə bir açıq və bir mənalı çağırış etməyib. Yəni, faktiki olaraq Gəncədə keçirilən aksiya anonim bir aksiya idi. Təşkilatçılar anonim idi, hədəfləri məlum deyildi, şüarları məlum deyildi. Təbii ki, belə bir aksiyanın cəmiyyətə hansısa bir xeyir verəcəyini gözləmək düzgün olmazdı. Teşekkür ederim.